Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin tapşırığına uyğun olaraq meşə yanğınlarının söndürülməsi və daha geniş miqyas almasına imkan verilməməsi məqsədilə Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin müvafiq yanğın xilas etmə qüvvələrindən ibarət növbəti 4-cü qrup bugün axşam saatlarında qardaş Türkiyə Respublikasına yola düşəcək. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, yanğın xilas etmə qrupuna 200 nəfər daxildir.